Təlimin ssenarisinə əsasən Əlahit Dövmə Qoşun Ordunun və Naxtova Muxtar Respublikasının güc strukturlarının gələcəkdə Türkiyə Respublikası Silahlı Qüvvələrinin bölmələri tam döyüşə hazır olma vəziyyətinə gətirilərək həyəcan siqnalı ilə təlim rayonuna çıxarılıb. Komanda məntəqələrindən idarəetmə sistemləri vasitəsilə qoşunların fəaliyyəti idarə olunması praktiki yerinə yetirilir. Birləşmə və hissələr döyüşə hazır olma planlarına uyğun olaraq fəaliyyət göstərir. Döyüş təyyarələri, hərbi daşıma və zərbə helikopterlərinin cəlb edildiyi təlimdə çətin platoji manevrlərlə təlim məşq uçuşları keçilir.